Hadisə rayonun Lənbəran kəndi ərazisində baş verib. Belə ki, rayonun Yeni Qəsəbə adlanan ərazisində yaşayan 1976-cı il təvəllüdlü Əhmədov Kamil Çingizoğlunun avtomobilinə əyləşən şəxsiyyət hələ ki məlum olmayan gənc oğlan Əhmədovu Lənbəran kəndi ərazisinə apararaq orada bıçaqlayıb. Yaralı ətrafda olan kənd sakinlərinin köməyi ilə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Əhmədov Kamil Çingizoğlu. Əhmədov Kamil Çingizoğlu. Necə oldu? Saat 2 radələrində evə gedirdim. Qəflətən pajarının kuruğu deyilən yerdə bir şəxs əl qaxıldı mənə. Mən neçə əldi taksi fəaliyyət göstərirəm Rədə rayonunda. Əl qaxıldı. Salam əlik, dedim salam əlik. Mənə Lənbəran kəndinə neçə yapararsan? Dedim 20 manat verərsən. Dedi əmə pulum yoxdur. 15 manat versəm apararsan? Dedim ki problem yoxdur əmi qurban. Gəl aparım. Gəldi, arxa qapını açdı, oturanda, dedim, mən qurban, keçdi, qabaqdan oturdu. Dedi, yox, əmi, Bakıdan gəlmişəm, yorunluğam, biraz yatıcam. Dedim, lap yaxşı, əmi qurban, nə olur ki? Yatdı, gəldi mal bazarının yanında, zapravkada, mən maşına benzin vuranda, bunu durğuzdum. Dedim, bacı oğlu, bəlkə üstündə xırda pulun, pütöy pulun olar, ver zapravkada xırdalasınlar mənim. Kasıb adamdır, üstündə qədər pul yoxdur. Birdən 50 manat verirlər kətlərdə. Xədaliyyə bilmir. Dedi, yox, əmə, hər şey öz qaydasındadır. Sən sür gidi. Xaçın çayının üstündə oyandı. Gəldik, Lənbəran kəndinin içində çatdıq. Oyandı ayından qayıtdı ki, oy, əmə, nə tez çatdıq? Dedim ki, baş oldu da, nə var ki, budur burad. Gəldik, Lənbəran kəndinin içində çatmışdım. Çatanda, dedi, buradan sola dön, əmə. Dedim, səndən bir xahiş eləsəm olar? Dedim, hə, elə. Dedim, evimiz bizim bağ var. Bağın o bir üzündədir. Buradan kəsə yol var. Məni biraz yaxınlaşdıra bilərsiniz. Amma mən bununla qiymətlə danışmışdım. Lənbəran kəndinin düz ortasına atar. Dedi ki, dedi məni yaxınlaşdıra bilərsiniz. Dedim, problem yoxdur, əmin qurban. Niyə yaxınlaşdırır? Sürdüm, nəsə getdik. Tam axırıncı darbazaları zadı küçəni keçəndə gördüm. Buradan belə yer yoxdur. Meşəlikdir, bağlıqdır. Qaranlıq bir yer. İstər-istəməz özüm nasıl olmalı şübhələndi. Ki, bu mənə hara parıb. Dedim, əm qurban, qadan əmi, buradan belə girərəm, maşını batıb qalar. Mən buradan belə gidəməyəcəm. Dedi, heç nə əmi, ver da... Mən elə belə dala verdim, dedi, ver, ver. Yolu da göstərdi mənə, verdim, özü arxada oturmuşdu. Düz boynumun arxasında. Elə mən verməklə, maşının yüzü səmtini Bərdə rayonuna sarı, elə bil ki, kəndin gedib çıxacağına qaytar, getdiyim səmtə çevirdim. Çevirənə ilə işığı yandırdım salonu. Ki, mənə pul verəcək. Aynən qaldı ki, əmə ala pulunu. Dedi, əlimi belə uzatdım arxaya ki, pulum alın. Deyən qəflətən məni buradan belə xırtdəklədi. Xırtdəklədi, başladı bu bıçaqla arxadan burama döyməyə. Vurma çox bıçaq atdı. Elə bir ki, çoxu girmə. Ürəyimin burasına vurdu. Buranı ələm attım, buramı doğradı bıçaq. Biri iki dəfə vurdu burada. Biri buradan girdi, biri buradan girdi. Ürəyimin altına. Ama belə sinə... Onlar ki, sırazı, mən partladım, onun əlindən bir təhər çıxdım, qapını açdım. Çıxdım, çıxan kimi düşdü dalımca, bıçaq əlində, küçəyini. İnanın, Allah'ın da olsun, düşdü dalımca küçəyini. Düşməklə, ay camahat qoymam, mən öldürür, dedim. Qışqırıram küçəyin için. Bu, o səsi işitərək, bilmirəm nəyəsə görə, nə ağıl fikir, nə elədirsə, geri qayıtdı. Neçə bıçaq vurdu sizə? Dörd tənə bıçaq vurdu bəzən. Bax, ikisi, biri buradandır, biri kürəyimdədir. İstəyirsiniz, açıb göstərə bilərəm. Yox, keçdi. İkisi də bax, buramdandır. İkisini ürəyim üstə vururdu. Əlim cədim, qısama ora vurubdu. Yox, qırda paralar demirəm, elə-belə. Yəni, dərindən girək. Qan yırdı zalim əvvəllə. Yox, birinci üçtöv. Allah hamd olsun, bir maniyyək təhər. Məndən pul istəmək, sigaret istəmək, yox işinə. Yox, yolda sigaret istədi, sigaret də verdim. Dedəm, sigaretin olar, bir dənə sigaret verəsin. Daha ki, mağazinin qabağından keçəndə, dedim, mən qurum, birdən mağazinə nəsə ehtiyacın olar. Yəni, şubalasan. Dedi, yox, həm hər şey o qayda su gedir. Neçə il taksi fəaliyyətində məşğulsunuz? Bir üç il, dörd il olur, dörd, beş. Qəsəbə, biz qaşqınçılıq köçüb qəsəbəyə gələndən daha. İkinci səfərdir belə başında. İlk dəfə birinci dəfədir, mən belə bir şey görmüşdüm. Atfamiyandı? Əhmədov Kamil Çingizoğlu. Sonra qayıtdım da kəndin cəmatı məni, oradan təzdən kəndin darbazalarını döydüm. 10 dənə, 20 dənə, 5-1 kilometr yol gəlmişəm. Qapını açmırdılar. Axırda da son nitokda biri nəfəsim kəsmişdi, qan itirmişdi. Bir darbazanın ağzında qoca arvadın bir səsini eşitdim. Sağ olsun, o mənə açdı darbazanı, saldı içəri.
mənə şirin su zat, düzətdi, şərbət zat verəndən sonra biraz elə bir təzən dünyaya gəldi. Bəs kim gətdi? Oradan onlar yığışdılar. Qapıdan 102 xidmətinə dedim. Onlar yığışdı öz maşınları ilə. Mən bura gələndə, gör işə bax, ha, işdə burada, bir işdə var. Gəldik, Lənbərən kəndin çıxanda, biz də xəbər polisə demişdik ki, bax, burada belə bir hadisə başı. Gördük, qabaqdan maşın gəlir. Deyəndə, uşaqlar dedə, bu deyə polis gəlir, qoy xəbər verək ki, xəstə bu maşındadır da. Marqatdadıq, o maşın yaxınlaşan gördüm öz maşını. Təzdən kəndə qayıdır. Gördüm öz maşını, təzdən qayıdır, get kəndə. Kəndə qayıdanda, təzdən qayıdı kəndə, oğlanlar deyir ki, qayıdaq dalınca tutaq dedim, yox. Nə maşındı maşın? 16, 57, 258. Bütün bərdə tanıyıram mən. Deyəndə, oğlanlar deyir, qayıdaq tutaq dedim, gördüm ki, vəziyyətim çox pis vəziyyətdir. Bunun dalınca geri qayıtsam, da öləyəcəm, qan tam çox demişdim ona görə. Dedim, istəmirəm maşını zat, mənə çatdırın balinsiyə. Gəlmişik, aradan 2 dəqiqə keçdi, polis qabağıma gəlibdir. Polisə deyirəm ki, uşaqlar, mən bu oğlanın maşını keçdi, getdi içəri. Qayıtdı şəhərdə, Lənbərənə. Qoy qalsın, sonra gəlib araşdırırıq, əsas budur ki, balinsiyə bunu çatdıraq. Adam məni gətirirlər də, get dalınca düş. Bax, belə, Əhmədov Kamil Çingizoğlu. Çox sağ ol, Allah razı olsun.